Mən Yeni İctimai Nəzarət Təşkilatının Qərb bölgəsi üzrə Tovuz, Aksafa, Qazax region sədri Vaqif Əhmədov. Bu günləri Qovla şəhər sakini Əliyev Vaqif Kamiloğlunun şikayəti ilə bağlı onun həyətinə gəlmişik. Onun yaşadığı şəraitlə tanış olacağıq, özünün şikayətini dilindən eşidəcəyik. Hörmətli izləyicilər, bu şəraiti siz özünüz də görürsünüz. Əgər buna yaşayış demək olarsa, bu vətəndaşımızın, daha doğrusu bu şikayətçimizin yaşadığı şəraitlə tanış olaq. Siz özünüz də şahidi olursunuz ki, bunların yaşayışı hansı formadadır? Əgər buna yaşayış demək olarsa, 21-ci əsrdə yaşayan insanın şəraiti budurmu? Buna aidiyyəti qurumlar, məmurlar cavablandırmalıdırlar. Əgər bu şərait bir qeyrisinin başına gələrdisə, dövlət qurumları, aidiyyəti qurumlar bu şikayətlə bağlı yəqin ki, tədbir görərdilər. Amma təəssüflər olsun ki, dövlət qurumları heç bir tədbir görmürlər. Adın nədir? Vaqif. Familiya? Əliyev. Atanın adı? Kamil. Neçənci təvəllüdsən? 65. 65. Harada yaşayırsan? Qovla şəhərində. Qovla şəhərində. Hansı küçədə yaşayırsan? 28 apreldə. Ev nömrə? 1. 1. İndiyə kimi pensiya alırdın mı? Qabaqcını alırdım, indi yox. Bir 10 il olar mı? 10 ildən artıq mı pensiya alırdın? Üçüncü qrupsan da? Üçüncü qrup. Nə qədər pensiya alırdın? 110 manat. 110 manat təqaüd alırdın. Üçüncü qrupa görə. Hal-hazırda təqaüdünü dayandırıblar. Neçə müddət dayandırıblar təqaüdü? Üçüncü aydır. Deməli, iki aydır təqaüd almırsan. Bir yaxşı, nə ilə dolanırsan onda? Ac qalırsan da? Hə, ac qalır. Yəni, bax... Əlinə baxıram, 2 manat da verən var, 1 manat da verən var, qəpik də verən var. Amma heç dövlət tərəfindən heç bir yardım göstərilmiş. Yox, yardım göstərilmiş. Sosial yardımla bağlı müraciət edibsən mi? Yox. Ancaq pensiya alırsan da onunla bağlı. Hə, onunla bağlı. Yaxşı, bu pensiyanın dayandırılması ilə bağlı nə deyirlər? Deyir, boynumuza götürmürük deyir. Niyə? Səbəb görsətmirlər mi? Oğlum, deyirəm, üç qüvvəm yoxdur. Deyirlər, yox. Sən 15 manat getirmişəm. 15 manatı kime veribsən? Bu, zapravkan bölündə var, tozun zapravkan bölündə. Xəstəxanadır mı ora? Hə, xəstəxanadır. Aparatdan keçibsən, yoxsa nə ilə bağlı? Böyük xəstəxana. Hə, hə. Böyük xəstəxanada 15 manat səndən alıblar. Hə, 15 manat alıblar. Bu komissiya ilə bağlı alıblar da 15 manatı. Hə, komissiya. Sən deyə bilərsən 15 manatı orada hansı həkimə veribsən? Ad çəkə bilərsən və yaxud da tanımadığını? Yox, tanımıram. Tanımırsan da, o pulu kimə veribsən. Yaxşı, 15 manatı verdin, onun əvəzində sağ nə elədilər? Maat, istirafka kimi kağız verdilər. O kağız nədən ibarətdir? O kağız harada dindi? Get komissiyadan keçmə. Komissiya getdik mi bəs? Hə, getdim. Onda mən sağlam çıxartdım. Komissiya yazdı ki, siz sağlamsınız. Hə, sağlamsın. Əmək, iş qabiliyyətiniz yerindədir. Hə. Yaxşı, orada hansı həkim dedi onu? Orada qadın qızı nədir bilmir. Adını bilmirsən də? Adını bilmir.
Tovuzda keçibsən də həmin komissiyadan. Tovuzda. Bu pensiya ilə bağlı. Hə, o pensiya. Ha, bu neçə ildən bir komissiyadan keçirsən? Bunun üçün ikinci dəfə keçmişəm, üçüncü şey. Ha, indi səni sağlam yazıblar da, sənin qrupanı dayandırıblar, yəni o 110 manat təqaüdü sizə vermirlər, eləmi? Hə. Siz özünüzü təqdim elə. Mən Əliyeva Elmira Kamil qızı. Xahiş edin, biraz hündürdən danışın. Mən Əliyeva Elmira Kamil qızı. Bəli. Vaqifin bacısıyam. Vaqifin böyük bacısınız. Vaqifin böyük bacısıyam. Bir dənə oğlum var. Siz də bu evdə yaşayırsınız, bu şəraitsiz. Bəli, bəli. Bu evdə yaşayırıq. Üç adam yaşayırsınız da burada. Üç adam yaşayırıq. Qardaş, bacı, bir də sizin oğlunuz. Oğlunuz neçə yaşı var? 27. Evlənməyib, subaydı. Xeyr, xeyr. İşləyir çay evində. 2 manat, 3 manat belə gətirir. O da ilə çörək pulu, belə vəziyyətimiz olduqca ağırdır. Heç bir yerdən də heç bir köməyimiz yoxdur. Yardım yoxdur, sosial yardımdan da məhrumuq yoxdur, heç bir yerdən köməyimiz yoxdur. Bir qardaşımın pensiyasıdır, onu da kəsiblər. Aydındır. Deməli, qardaşınız 65 təvəllüddür, amma evlənməyibdir. Xeyr. Bu şəraitsizliyə şəraitsiz olduğu üçün evlənməyib, bir də xəstəliyinlə bağlı. Yaxşı, sizin oğlunuz evlidirmi? Xeyr, xeyr, evli deyil. Yəni, bu şərait olmadığı üçün, eviniz olmadığı üçün, bəli, bəli. Bu şəraitdə onun evlənməsi qeyri-mümkündür. Qeyri-mümkündür, hə. Bax, elə bir gedir, işləyir çay evində, 3 manat, 2 manat, günə, o çay evində işləyir, günə 2 manat, 3 manat, nə versələr onunla dolanırsınız da. Bəli, onunla dolanırsınız. Yəni, gün ərzində ancaq çörəyə pul tapa bilərsiniz də siz. Ancaq və başqa heç nə... Biz başqa bir heç bir şey görmürük. Heç bayramları da düzəməli görmürük, heç bir şey, heç bir şey. Yaxşı, dövlətimizdən hal-hazırda xahişiniz, tələbiniz nədir? Dövlətimizdən hal-hazırda xahişimiz, tələbimiz odur ki, vicdan olsun. Məmurlardan söhbət gedir də, yəni ki, yerli məmurlar sizə yardım göstərmirlər. Göstərmir, heç bir göstərmir. Mən də elə bil, pensiya çıxmalıyam, gəh onu deyil. Yəni, belə... Siz neçənin təvəllüsünüz? 57. 57-ci təvəllüsünüz. Bəli. Bugün, indiyə kimi bir yerdə haradasa işləyibsiniz mi? İndiyə kimi heç harada işləməmişəm. Fabrik yox, zavod yox. Ha, yaxşı. Orada, burada, onun... İndi biz də sizin şikayətinizlə bağlı dövlət qurumlarına müraciət eləyəcəyik. Yəqin ki, dövlət qurumları insafa gəlib sizlərə yardım göstərəcəklər. Biz də Yeni İctimai Nəzarət Təşkilatı olaraq öz rəhbərliyimizlə əlaqə saxlayacaq ki, sizin bu yardımla bağlı... Dəstək olsunlar, sizə kömək eləsinlər. Sağ olun, çox sağ olun.